Salam dost yerleştirin. Salam dostlar. Bugünkü videomuz farklı dadlı suşilerdi ve Ayşe'den bir yerde çekirəm. Ayşe. Ne deyim ki? Salam. Salam aziz izleyicilerimiz. Bu günlərim sponsorumuz Sushi Adushi. Niye bir dənə əvvəldən deyim ki, niye Ayşe'li Aysel'le çekmek istemişim video. Çünkü Aysel, bilirəm ki, komentlerde bildirəsiz onu. Aysel xaricdə böyüyüb, yəni Moskvada böyüyüb ve Azərbaycan dilində danışmağı çox da bacarmır. Danışmağı istədiyinə görə, necə deyim, biraz qəribə çıxır sözləri. Və videonun ondan maraqlı olacağını. Danışanda aksentlə çıxır da, belə deyək. Həm də ləhcə ilə çıxır. Ləhcə ilə çıxır, hə. Ləhcə ilə çıxır. Bugünkü videomuza bir dəqiqə də bir dev təqdim edeyim. Bugünkü videomuzun sponsoru Sushi Adushi'dir. Səhifəsini aşağıda qeyd edəcəm. Niyə sushi? Çünki ən fərqli sushiləri oradan tapdıq ki, fərqli dadlı sushilərə baxmaq istəyirdi və ən gözəllərini orada tapdıq və eşitdiyimizə görə ən gözəl də Pover, yəni sushi bişirən Azərbəy orada işləyir. Onun əllərindən sushilərin dadına baxacaq. İndi isə keçək. Bəlkə bir çüş deyək, ikimiz də. Salam əsgər deyək. Salam əsgər deyək. Bir də ki, biz sushi videosunu çəkməmişdən qabaq dünən Aysel'dən danışırdıq. Telefonun yanında. Menecerim Fatimə, yerim məlum. Gözəl qız. Bunun üstündə qıç var. Nə var? Qıç. Qıç. Krivetka. Şeydir, mən o gün yedim qıç onu. Deyirsən ki. Budur. Ay qız, o. Budur. Qulağımıza qulaq. Hə, budur. Deməli, kodunu verim. Deməli, suşinin hər pozisiyasından qoyacaqlar. Bir də dedim ki, zəhmət olmasa içində kitabça da qoyun ki, adlarını bilək nə yiyin. Kitabça yoxdur. Dedim, narratomin tipi qoyacaq. Dedim, bir də hər karabukan üstündə zəhmət olmasa adlarını yazın. Yazmayıblar da, hiç olmaz. Yazmayıblar. Qoyacaqlar demirlər ki, nə fərqi var? Qoyacaqlar. Qoyacaqlar, nə fərqi var? Neyse, nə yediyimizi bilmirik. Aşağıda sushinin, adushinin təhvəsini taq eləyərik, oradan deyərlər. Məncə bunların hamısı eyni növdür. Amma bildiyimə görə bunlar çox dadlı bir sushi. Biz ümumilikdə sushi səhifələrinin hamısına baxdıq. Mən də Aysel'dən sushi sevənəyik. Ki necə deyim, ancaq sevdiyimiz, yəni yediyimiz Kaliforniya ilə hot rolldu ikimizdə də. Fərqli dadlar yoxlamaq istədiyimizə görə Aysel bu günlərini yoxlayacaq. Başlayaq Aysel. Bunun dadına baxaq. Hot rolldu da. Amma bu başqadır, o başqadır. Onun içində şeydir, nəsə krevetçi şey var. Hə. Niyə mənim verdin ki, mən ortası dadlı olur. Qəşəkdir. Bu qəşəkdir. O birini də yiyim. Yox, birini yemeyim. Doyacaq mı yiyirsən? O birini də yiyim, dadlıymış valla. Bunu dadına baxmaq istəyirsən? Mən bunu istəyirəm. Amma ki, bir dənə söz deyim, bu çox acıdır. Soslar. Dəqiq qarşı. Yemsən? Yadımdan çıxıbdır. Kapusta oxşuyur. Kapusta bilsən. Kesin sever. Kapusta bilsən nədir? Şey, bildim. Bilmədim. Yox, kapusta. Mən nəmə Azərbaycanda tətəcəm olur? Kapusta şey deyil. Badımcanın ağı. Hə. Hədə o düzdürmüşəm. Bu nasıl? Nə yiyirsən? Nədadır? Acı da. Acısı mı gələcək? Acı deyil. Şirindir. Kələm turşusudur. Kələm turşusuna oxşuyur, hə. Aha. Acı deyil. Acı deyilmiş. Acı peçə budur. Acı deyilmiş. Bunun dadına baxdım, acı deyil. Amma bu cipsi ilə deyil. Cipsi ilə deyil. Üstündən tut dənə. Acı deyil. Nəsə acı deyil? Ağzım yandı. Mən hissələdim. Bu dadlıdır, gəl bundan. Bir də soğusa batıram. Qəşət dadır, bunun adını. Hot rolldu da bunlar. Amma bilmirəm hansı hot rolldu. Qəşət dadır. Durdan qəşətim. Bir də mən wasabi sevmirəm. Heç yeməmişəm. Yemişəm, mən acıdır, yemirəm. Aysel yiyəcək. Bunlara keçək, o qədər qəşək görünür ki, gözə qoyun videosu göstərək. Krivetka ilə deyim. Görün, nə suşidir bu? Krivetka nə deyim? Adı nədir bunun? Elə krivetkadır. Krivetka. Son 3 videoda hamı mən krivetkanın Azərbaycanca adını soruşur. Dəqiq tökülə çəkirəm. Amma belə də göstərə bilərəm. Üstündə bilmirəm nədir bunun. Suşi adışı, zəhmət olmasa bunu altdan qeyd edərsin nə olur. Gördüm. Mən bundan heç vaxt yeməmişəm. Super dadır.
Krevetka bak şu köşe tadı verir. Nerede mi? Bunu yememiş hemen. Bu nerede? Nerede şenciymiş? İçine bakak şuraya. Birini zayıda. Birini zayıda. Buradan, ris var. Düğü. Düğü. Sorum. Buna şey ne dedi bu? Buna ne dedi? Krab mı palaçkim? Ha, krab mı palaçkim? İyi krevetkim. İyi sos. Çok köşe tadı. Çok köşe giymiş. Üstünde de kız var. Şey krevetli. Bunu batırmasak da tatlıdadır. Ben böyle yiyeceğim. Kupon ikincisinde ben... yiyeyim. Tatlıymış bu. Benim kardeşim de suşi severim. Bu göre bu da acı bir şeydi bence. Ha? Şey meyve mi? Yaşıl bir şey. Wasabi de. Sumuz yakışık. Beğendim. Ayşe bu çok tatlı diye. Bunu diğer şeklinde at gör suşi adı. Bundan da bak şirindi. He Ayşe. Bunu şeklinde at gör suşi adı. Bunun adı neydi? Diğer videoda. Salam, bağışlayın. Bu, biz indi suşi yiyelim. Bu suşinin adı neydi? Diyebilirsiniz zahmet olmasa. Çeselik. Belə, bu suşi indi qəşək görünür. Bu suşi idi yediğimiz. Çox ləzzətlidir. O birisi də ləzzətliydi. İndi bunun gələcək. Bunun nə olduğunu. İçində, bunun içində deyəsən, qaymaqda nədir? Ondan olur. Qaymaq? Üstü nədir bilmirəm. Qaymaqlı olurdu. İçləri görmürsən. Mesajlarım oxumayıqlar. Nəsə, biz yəyə yaxırda sizin adlarınızı qeyd edəyərik. Onsa ikinci partiyada yiyəcəyik. Opsinin tadına baksan. Tuta bilmədiniz. Mənim avokado allergiyam var. Bunlarda yəqin avokado yoxdur. Ha? Avokado var içində. Hansı nə? Xiyardır, avokadodur. Avokado. Avokado. Xiyardır. Avokado allergiyam var. Niyə? Nə bilim. Videonun əvvəlində mənə deyir, çəngəl gətirib sənə. Deyin görmə. Eş, neysə. Bu da yaşaydı. Suşlarımız birbirine oxşuyur. Oxşuyur ama. Qaymağı çox tələbir. Hə, daha da biraz fərqlidir. Bu lap gözəl idi. Elə bunu saxlayaq, bir əzəmi də gəyərik. Gəyərik. Bir də dadına baxarıq. İstəsən qoyarım, eyvə apararsan. Demişəm ki, payımı saxla aparacaq. Qəşəkdir. Çox ləzzətli idi. Bu da qəbirin dəyətdə, xəstələrinə dəyməsin. Videonun əvvəlində dedi ki, 3 dənə yeyən kimi doyuruq, artıq 6-cısını yeyirəm. 6-cısı deyə bilirəm. Ne dedi? Çok hoşum. Bir şey de. Benim bu birilerin de tadına bakmalıyız. Bir şey, bundan çok ümitli değilim. Çok kaşıklım. Bu su içimi, dilim damağımda dönmedi. Biz kitayız, niye palıçkalardan yiyelim? Ya 10 değilim daha. Kolum içinde adam köpür. Üstelik de videoda. Aa, yazdılar. Su şart düşün. Spice roll. Spice roll. Spice roll'uymuş bayağı yediğimiz. Hansıydı o? Deyo. Bu. Ayaklı. Ayaklı, başlı. Bu spice roll'uymuş. O birisinin de soğuş ardında da elindeymiş. Deyin bize niye yazmamışsınız ki? Biz kitay okşuyuruz suşinin adını bileyim. Düz yazmışsan da. Düz yazdım. Bunlar da sorsun. Sor. Bir de zahmet olmasa bunların adını yazabilirsiniz. Biz biraz adları bilmirik. Çok sağ olun. Cheese roll. Cheese roll. Bu cheese roll'uymuş. Peki videonu evvelden çekeyim. Kesersen de. Keseceğim de. Yan görüp duradım ben. Demeli bu cheese roll'du. Bu spice roll'du. İkisi de ayarladım. Ben bundan... Uygun kıymet yüksek keyfiyet benim adım. Münasiptir. Münasiptir. Ay sen de münasiptir. Sef dediğim. Münasiptir. Aa, bugün gösterim de. Yemeyeyim. Hala yemeyek yakışı yok. Geçekler. Sen de azlap geçekler. Üstü kızıl balık olan kecevanı birlikte. Aha. İkralı Kaliforniya. Ortadaki bonitadı. Ortadaki bonit. İkralı da Kaliforniya'dı. Aa, ikralı. Bu Kaliforniya. İkralı Kaliforniya'dı. Ortadaki bonitadı. Soldaki sizin solunuz, benim. Sizin sağınız, benim solum. Buradaki de Philadelphia'dı. Hiç kimde ağzından yemek yemir ki suşilerin tadına bakacak. Gerçekten. Hansından başlayın? Karadan? Karadan yok. Yani ikralı Kaliforniya. Kaliforniya'da. Kaliforniya hem şey yediğimizdi de. Tutabilmedim. Pişmişler ise? İlan balığı. İlan balığı. İlan balığı yedik biz. Biz hanı? Bu. İlan balığı. Onda demeli iki dənədi. Onun bir tarafından bakmamış mı axı? Öyle. Bak bu ilan balığı diye yedim. Hı. İlan var bak gör orada.
tane balık. Yılan balığı. Bəs o birisi nədir? Qızıl balıq. Yox, qızıl balıq, hə. Və bu nədir? Hot roll. Bu qızıl balıq deyil, bu qızıl balıqdır. Allah bax görsən, başa düşürsən. Gözəl qız. Yılan balığı, hı-hı, qızıl balıq, bu da krabla, içində krab var da. Hə. Deməli bunun, bunu bir də bax. Bir də adına baxasın. Hə. Mən bunu yedim, amma qəşəng dadı. Sən yılan balığısını yedin? Yaxşı dedi. Mən bu tərəfdəkini yedim. Bu da qızıl balıqdan olan idi, bu da dadlı idi. Deməli dəyişir. İndi mən bundan yeyirəm, sən bundan yeyirsən. Hmm. Sən bundan ye. Get görüm, bunun dadına baxaq. Bu da ki şeydi, hot roll krablandı. Yeterli. Ben doydum yavrum. Harbi. Hı? Dadında fərqli görürüm ama hamısı dadlıdır. Dadlı da. Ama yılan balığının dadı var birbirine. Hı. Hmm. Biraz. Koştun sen yılan balığa. Ha, koştum. Ben de koştum. Ah. Kaliforniya. Sen yemeği haram yiyorsun bir de yandın biraz. 43 kilo zaten. Ben 40, yok 45 kilo, 44 kilo böyle. Az değil mi? Ben 55 kilo. Ben yaşıma göre nasıl kilo almıyorum. Yani azdır. Kaliforniya'nın kara ikralı. Kara ikralı Kaliforniya. Adını dememiş, löp gedirik. Sırf balık. Balık hissi gelir. Bundan. Hayatımda qara ikra yeməmişəm. Sən? Necə ikra yeməmişəm? Bunların üstünə yeməmişəm. Hələn mi yeməmişəm? Yəni ilk dəfə deyirəm. Bir dənə söz deyim. Sushi sevməyənlərə deyim sözü. Mən balıq sevmirəm. Üstüm batıb mənim. Yoxsa orada elə görmürüm. Hə. Mən balıq sevmirəm, amma sushi sevirəm. Yəni yoxlamaq istəyirsə birinci Kaliforniyadan başlaya bilərsiniz. Kaliforniya ya da Hotroldan. Çünki həqiqətən orada balıq dadı yoxdur. Bu qızıl balıqlını yeyin. Bu qızıl balıqlı idi. Yox, bonibon idi bu. Hmm. Bonibondu. Nə məzəldim? Dedim də, evdə dedim ailəm var, ailəmi də saxlamalıyam. Bir elə bir paket də qırdağına göndərəcəm. Yiyin sən? Özün mənə deyirsən ki, nə harava yiyirsən bunu? Oo. Hmm. Mən doydum valla. Hmm. Bunda balıq dadı bilinir. Hmm. Fırçı çeliyir, nəsə bir heç şey zaten de. Hmm. Asın, ağzına nasıl baxım görüm, nədir? Bu da var ya. Bu. Oh, çok dəhşət gözəl idi, onu qayıdıb deyəri. Hə. Bu? Fiyadelfiya. Mən balıq sevmirəm, ey. Birinci səfər mənə Fiyadelfiya yedirmişlər. Tövbə elədim suşuya. Sonra Kaliforniya yedim, boşum gəldi, götürdü. Axsırmaq istəyirəm deyən. Nə qarmaq? Axsırmaq. Axsırmaq yox, askırmaq. Askırmaq deyən gün. Çalvarımın razmeri bir sənəsədir, 24. Ən balaca razmeri. Geç qədirdən alır. Yoldaş getdi. Hmm. Sən görüm. Köşəkdir. İndi yəqin ki, mənim əvvəlki videolarımı baxmışsınız, həqiqətən sponsoru belə olsa, pissə pis deyirəm də. Valla pis deyim. Mən balıq tadı gəlmədim. Həqiqətən bir şey pişir, bax. Hmm. Bir de sushi kitaylar kimi geyinəydi, yey. Amma onlar koronavirus gətiriblər, məncə geyinməyək. Sən xəbərimə heç birini sosa batırmadıq, amma sosa batıranda dadlı olurmuş. Ki, birinə batıraq da. Mən sosların dadına baxdım. Sosların dadına nəyə baxsan, hamısı bu, şeydir. Bu nədir bilmirəm, bu mənə şirin gəldi, sənə acı gəldi. Mənə. Mənə deyirlər, değil mi? Bu acı idi, yedizdirə bilmədim. Smoothie idi, lan. O, wasabidir. Elə ondan. Bu, krabının xotru oldu. Ah, kalmadı işte. Bir sən səndən gələk neyini yerdik, mukbang. Onu sən, mən səndən çox yiyirəm. Bu oyunun aldım da. Mən həyatımda ilk dəfədir ki, bir insandan çox yiyirəm, Aysel. Mən bir çox sevirəm. Deyib. Bir saatdir mən öldürür ki, arxadakı ağacları oradan gətirib ki, bura arxamızda qəşək görünsün. Dedim. Götür də. Küncünü niyə götürürsən? Küncü də atda olmur. Bunu götür. Nasıl nə? Deyib bunu, bu qəşəkdir. Köçüydü.
Ne olsun köktü ki? Doymuşum ya valla. Dengim. 3-2-1 değil. 1-2-3. 3-2-1 demedi. Yo, dedi 1-2-3 diyeceğim. İçimizle beraber diyey. Ben de diyelim 1-2-3 diyelim. İçimizle beraber yiyey. 1-2-3. En çok hansını sevdin sen? Ben en çok bunu sevdim. Çünkü ben hadsiz derecede krevetka hoşlayıram. Bir de söyleyeyim. Spice roll'uydum. Favorim. Hamısı geçerdi. Pis yoktu. Spice roll'du. Cheese roll'du. Cheese roll'uydu da. Pindirli roll'uydu. Bu da tatlıdır. Kaliforniya'da da. Götürsey hamısı da tatlıdır. Ama sıralasak. Space roll. Ne de gözüm. Diyorsun space roll. En çok tatlı buydu. Sonra cheese veririm. Cheese roll. Hot roll'lar da tatlı. Belli. Birinci, ikinci olarak bunlar. Özdeki dışı sushi de set sipariş eləyende daha biz ne tarihinde sipariş eləmişik? Setle sipariş eləyende daha ucuz gelir. Hele deyilir de. Setleri daha uygun kıymetli. Uygun kıymetli. Niye? Bura videonun evvelinde de dedim. Gidim utardım. Yok utaramıyorum ben yiyorum. Babam birini de yiyeyim ben. Ye. Çok kaşıktım. Ta konak şey yapacağım ya. Yemeyip şimdilik bir şeyler yapayım. Zakaz veririm de söylüyorum. Gittik de marketten zok aldık geldik. Ben derim ki sen pulun burada kesmeyin ben tanıyorlar. Ne tanıyorum? Bu eyalar bir şey yiyecek. Ne varsa? Oo tuş değil. Ne? Bu. Ben tuş yaptım. Onun tadı yok değil. Sen al bunun tadı kaçırıyor. Sen ne diyorsun sen? Çok sushi yerlerinden əlaqə saxladıq. Amma fərqlisi düşündük ki burdadır. Çünki həqiqətən menüye baxanda başqa daha çox növlərdə tapa bilmədik. Niyə bu qədər oldu? Yəni çoxluğu azlığı cəhətdən deyirsə, hədsiz çox yeyə bilmirik həqiqətən də. Ziyan olmasın deyə də az dedik. Fərqli növlərini dedik ki göndərərsiniz. Mən bunlardan bir dənə Kaliforniya Philadelphia ümumilikdə yediyim olur. Hot roll. Bu bir səhər ilk dəfə deyirdim həqiqətən, amma bu bundan sonra sipariş verəcəyimiz spice roll-du. Mən də ilk dəfə deyirəm. Amma bundan yemişdim deyəsən. Qızıl balıqlı sən sushi yiyimsən. Ulan balıqlı sushi yiyimsən, otur ol. Çox sağ olun, sushi addushi. Sushi addushi. Mən düz deyirəm. Nə? Rus dilində bilmirəm. Sushi addushi. Большое спасибо, sushi addushi. Хотели выразить огромную благодарность вам за быструю доставку суш и спасибо, все было очень вкусно. Да, Азербайджан за дыр. Буректе гюрюді біраз шипіля өтелерім. Шылыр. Çox sağ olun suşu Addushi. Her şey göre teşekkür ederim. Dadları çok güzel idi. Hakikaten de farklı idi. İlk defa yoklamak isteyenler de yoklayabilir. Ümrükte farklı dad axtaranlar da yoklayabilir. Ela. Sağ olun. Gelen videoda görüşürüz. Tabii ki like'larınızı, şərhlərinizi və sevlərinizi unutmayın. Eyni zamanda gələn səfər hansı videonun çəkilməyini, nəyin dadına baxmağınızı istəyirsə, aşağıda kommentlərdə bildirin mütləq. Sağ olun. Güllər qəşə düşürək dalplandı.